Azərbaycan Silahlı Qüvvələrinin sabiq baş qərargah rəisi ehtiyatda olan general polkovnik Nəcməddin Sadıqov Bakıda qəza törədib. Bakı Posta istinadla xəbər verir ki, hadisə dünən Mikail Müşfiq küçəsi 10 ünvanında baş verib. Belə ki, Land Cruiser markalı 90AS020 nömrəli avtomobili idarə edən Sadıqov öndəki Toyota Prius markalı maşını vurub. Həmin avtomobil də qarşısındakı digər maşına çırpılıb. General polkovnikin maşını zirehli olduğundan zədələnməyib, lakin Toyota Prius yararsız hala düşüb. Hadisə yerinə Dövlət Yol Polis İdarəsinin əməkdaşları gəlib. Sadıqov sonradan hadisə yerinə öz köməkçisini çağırıb. Şahidlərin bildirdiyinə görə o maşından 10.000 dollar götürərək köməkçisini uzadıb və dəyən ziyanın ödənilməsi ilə bağlı tapşırıq verib. Qeyd edək ki, aylardır Nəcməddin Sadıqovla bağlı ağır ittihamlar səsləndirilir, amma o ittihamlara reaksiya verməyib.